Sosial şəbəkələrdə Ukraynanın Azov alayının komandirinin əsir götürüldüyü yayılıb. Faktoxlar bu iddianın doğru olub olmadığını yoxlayıb. Videodakı şəxs 1977-ci il təvəllüdlü Oleq Kuzminikdir. O, Ukrayna Silahlı Qüvvələrinin polkovnik leytinantıdır. Kuzminik 2015-ci ildə Donetsk Havalimanı müdafiəsi zamanı əsir düşüb. 124 gündən sonra əsirlikdən azad edilib. Kuzminikin əsir götürüldüyünə dair görüntü 7 il əvvəl aiddir. Azov alayının komandiri isə Kuzminik yox, Denis Prokopenkodur. Faktoxlanın gəldiyi nəticəyə görə iddia saxtadır.